Вести с Дагестана. Танышыр Махачкала. Ахшамныз хейр, хөрмәтле динләячләр. Дагыстан радиосы илә Азербайджан дилендә Махачкала 105.6, Дәрбент 104.9, Хасавюрт 101 FM диапазонында хәбәрләр бурахлышыны динләячсіңіз. Микрофон қаршысында журналист Сөхре Мусаева, режиссер пулт арқасында Мина ханым Мамаева. Республика рәхбәре Владимир Васильевин кечерлиги мүшәвәрәдә әлверишле шәһәр мөхитенең формалашмасы лаеһәсенең тәтбиге мәсьәләсе диккәт мәркәзендә турып. Лаеһә чәрчевәсендә 200 иҗтимаи әразинең вә 14 һәйәтен абадлаштырылмасы планлаштырылыр. Бу әлагәле эшләр 10 шәһәр даирәсендә вә 58 кент әразисендә һәйата кечерләҗәк. Буның өчен 500 миллион рубльдан чөх вәсайт айрылып. Республиканың иншаат назири Малик Багливин сүзләре илә җиари ай гедишендә бу әлагәдә мүгавиләләрнең тәртибатына yekun vuraraq abadlıq işlərinə başlanacağı planlaşdırılır. Dağıstan hökuməti fermerlərin dəstəklənməsi və kənd kooperasiyasının inkişafı layihəsinin tətbiqi çərçivəsində qrant və subsidiyaların verilmə qaydalarını təsdiqləyib. Müvafiq Respublika layihəsi kiçik və orta sahibkarlıq, fərdi sahibkar təşəbbüslərinə yardım Rusiya milli layihəsinin icrasına istiqamətlənir. Regional layihə çərçivəli tədbirlərin icrası üzrə səlahiyyətli orqan kimi Respublikanın kənd təsərrüfatı və ərzaq nazirliyi müəyyən edilib. Agrostartap qrantı vasitəsilə kənd ərazilərində məşğuliyyət artımı, istehsal sahələrinin inkişafı məqsədlərinə dövlət yardımı nəzərdə tutulur. Subsidiyalar isə kooperativlərə gərəkli əmlakın, texnikanın əldə olunmasına sərf edilən vəsaitin müəyyən hissəsinin təmini məqsədi ilə veriləcək. Vahid Rusiya Partiyasının kənd ərazilərində çalışan qadınlar üçün iş gününün qısaldılması haqda qanun layihəsi Dövlət Duması tərəfindən birinci oxunuşda qəbul edilib. Sənədə əsasən, tam iş həftəsinə nəzərdə tutulmuş maaş məbləği saxlanılmaqla həftə gedişində iş vaxtı 36 saatdan çox olmamalıdır. Xatırladaq ki, bu kənd ərazilərində çalışan qadınlar üçün nəzərdə tutulur. Dağıstan Respublikasının rəhbəri Vladimir Vasilyevin sədrliyi altında keçmiş müşavirədə dağıstanlı könüllülərin siyahısının aktualizasiyası ilə bağlı məsələyə baxılıb. Vasilyev müvafiq məsələnin vacibliyini nəzərə alaraq onu yaxın müddətlərdə həll etməyin zəruriliyini qeyd edib. Xatırladırıq ki, ölkə prezidentinin birbaşa əlaqə xətti gedişində Botlıq kəndinin sakinləri 1999-cu ilin avqust-sentyabr hadisələri zamanı beynəlxalq terrorçulara qarşı könüllü dəstələri tərkibində vuruşmuş dağıstanlılara hərbi əməliyyatların veteranları statusunu vermək barədə xahişlə müraciət etmişlər. Respublika Parlamentinin spikeri Xizri Şıxsəyidov Sulaq kanyonunda turist klasterinin inkişaf mümkünlüyünü müşahidə edib. Sulaq kanyonu Dağıstanın incisi adlandırılır. Bura turizmin inkişafı üçün daha perspektiv ərazilərdən biridir. Turistlərin dağlıq ərazilərin gözəlliklərini seyr etmələri üçün əlverişli və təhlükəsiz şərait yaradılıb, gündəlik olaraq bu ərazilərə minlərlə turist baş çəkir. Xizri Şıxsəyidov mənzərə meydançasında Özbəkistandan və Moskva vilayətindən gəlmiş turistlərlə söhbətləşib. Qonaqlar öz təəssüratları ilə bölüşmüş, yerli sakinlərin qonaqpərvərliyini vurğulamışlar. Spikeri bu səfərdə Xalq Yığıncağı sədrinin müavini Kamil Davdiyev, Təhsil, Elm, Mədəniyyət, Gənclərlə İş, İdman və Turizm Komitəsinin sədri Murad Payzulayev və digərləri müşayiət edirdi. Sonra deputatlar Miatli su elektrik stansiyasına və Sulaq çayı üzərində yerləşən balıqçılıq təsərrüfatına baş çəkmişlər. Rosobornadzorun Milli Akreditasiya Agentliyi Dağıstanda əsas təhsil proqramının həyata keçirilməsi üçün kadr şərtləri başlığı altında praktiki seminar keçirir. Dağıstan Dövlət Universitetinin İqtisad Fakültəsində keçən seminarda təhsil keyfiyyətinin təmini üzrə beynəlxalq agentliklərin, o cümlədən Dağıstanın tədris müəssisələrinin nümayəndələri iştirak edir. Tədbir əsas tədris proqramlarının dövlət akreditasiyasına hazırlanması üçün sənədlərin tərtibatı təcrübəsi
əhalisinin aşılanması xarakterini daşıyır. Dağıstanın təhsil və elm naziri Umupazil Ömərova Respublikanın Rosobrnadzorun Milli Akreditasiya Agentliyi ilə gələcək əməkdaşlığa hazır olduğunu bildirib. Onun sözləri ilə aparılan iş tədris fəaliyyətinə və kadr hazırlığının nizamlanmasına istiqamətlənməlidir. Nazir, biz ekspert icmasına münasibətdə yüksək tələblər irəli sürmək iqtidarındayıq deyib. Cari il iyul ayının 5-dən 7-sinə dək Mahaçqalada Oktyabr İnqilabının 50 illiyi adına parkda Ailə Məhəbbət və Sədaqət günü çərçivəsində Ailə Festivalı baş alacaq. Proqrama müvafiq olaraq Dağıstan Respublikasının incəsənət ustaları, yaradıcı kollektivlər tamaşaçılar qarşısında rəngarəng konsert proqramları ilə çıxış edəcəklər. Bayram çərçivəsində sərgi yarmarkalar, uşaqlar üçün master-klasslar, ailə yarışları, müsabiqələr də təşkil olunacaq. Festivalın təşkilində başlıca məqsəd ailə dəyərlərinin sağlam həyat tərzinin təbliğidir. İdman mətbuatı jurnalistləri peşəkar bayramlarını qeyd edir. Bu tarix təsadüfi deyil, məhz 1924-cü il iyul ayının 2-sində Parisdə Beynəlxalq İdman Mətbuatı Assosiasiyası təşkil edilib. Respublikanın İdman və Bədən Tərbiyəsi Naziri Məhəmməd Məhəmmədov Dağıstanın bütün İdman Mətbuatı jurnalistlərini peşəkar bayram münasibəti ilə təbrik edib. Siz xəbərlər buraxılışını dinlədiniz.